Bütün dünya böyük ümidlə gözləyirdi və bu gözləntini də əslində kütləvi informasiya vasitələri yaratmışdılar ki, Böyük Britaniyanın yeni baş naziri Starmerlə Prezident Bidenin görüşündə artıq bu son qərar veriləcək və nəhayət ABŞ Böyük Britaniya raketlərinin Rusiyanın dərinliklərində istifadəsinə razılıq veriləcək. Bunu milyonlarla insan gözləyirdi, bəlkə də 100 milyonlarla insan bütün dünyada gözləyirdi, amma bu elan edilmədi. Məncə, məhz Biden-Starmer görüşündə bunun elan edilməməsinin məntiqi izahatı var. Mən əlbəttə ki, birbaşa onların arasında nəyin necə danışıldığından xəbərsizəm. Amma mən öz analizlərimi sizə təqdim edə bilərəm və mən də məlumatları bu dünya mediasından alıram, dünyanın bütün nəhəng və etibarlı media quruluşlarını izləyirəm və onların əsasında sizə deyə bilərəm ki, birincisi, məsələn, Guardian kimi nüfuzlu dünya media nəhəngi deyir ki, qərar verilib. Bu çox önəmlidir. Bunu ignor eləmək olmaz və bunu qeyri-ciddi saymaq olmaz. Guardian öz reputasiyası üçün əsən bir mətbuat orqanıdır və o deyir ki, hökumət mənbələrinə istinadən deyir ki, qərar verilib, sadəcə elan olunmadı. Deməli, biz buradan da çıxmalıyıq yola ki, əgər Blinken gəlib Kiyevdə bəyanatı verirsə ki, bəli, mən dinlədim bütün bu məlumatları və çalışacam ki, əsaslandırım Ukraynaya Rusiya dərinliklərini vurmağın nə qədər önəmli olduğunu öz siyasi rəhbərliyimizə əsaslandırım. Yəni, açıq ümid verir burada. Əgər bu qərarı verməsəydilər, dövlət katibi belə bir mənalı cəmiyyətə ümid verməzdi. Çünki əks təqdirdə bilirsiniz, nə olur? Sonunda əgər, sonunda qərar olmasa, nəzəri cəhətdə, mən bilirəm ki, qərar olacaq. Amma sonunda qərar olmasa, belə çıxacaq ki, Prezident Bidenin komandası əsaslandırdılar, dünyada ictimai fikir yaratdılar ki, bu iş lazımdır görmək. Mediyaya müəyyən sızmalar da elədilər. Amma Biden icazə vermədi və o negatif kimə yığışacaq? Prezidentə yığışacaq. Deməli, belə olmur da idarə etmək. Əgər bu komanda əsaslandırıbsa və komandanın dünyanın nüfuzlu media nəhənglərinə sızmalarında əsaslandırılıbsa ki, bu qərar veriləcək, deməli, axırı bu qərar elan olunacaq. Amma indi elan olunmamanın səbəbləri nə ola bilər? Bir, artıq hərbi ekspertlər deyirlər ki, Rusiyanın dərinliklərini vuracaq Atakams və Storm Shadow raketlərinin az bir qismi qalıb Ukraynada. Yəni, Ukraynaya bu raketlər verilib, amma o raketlərin çoxu Krımda istifadə olunub. Bəziləri Donetsk, Luganskın dərinliklərindəki hərbi obyektlərin vurulmasında istifadə olunub. Bəziləri də, axı bu Xarkov istiqamətindən Rusiya hücuma keçəndən sonra icazə verildi ki, çox dərinlikdə yox, sərhəddə yaxın hərbi obyektlər Rusiyanın vurulsun. Orada istifadə olunub və indi hal-hazırda bu raketlərdən Ukraynada az qalıb. Yəni, sən qərar verirsənsə ki, mən artıq Rusiyanın dərinliklərindəki hərbi obyektləri vurmağa razılıq verdim və bundan sonra cəmi 20-30 dənə raket olursa Ukraynanın, bu qərarı sən hörmətsiz eləmiş olursan. İndi deməli, nə eləmək lazımdır? Əvvəlcə, Ukraynaya o tədarükü hazırlamaq lazımdır, yaxud elə vermək lazımdır. Həmin o Storm Shadow-ların və Atakams raketlərinin yeni hissələrini yüzlərlə raketi ora vermək lazımdır. Və sonra artıq qərarı elan edəndən sonra ki, hə, indi razılıq verdik ki, Rusiyanın 300 kilometrə qədər ərazisi də bu raketlərlə vurulsun, Ukrayna heç olmasa bir neçə yüz raket vura bilsin. Axı, çünki Ukraynanın hələ hədəfində olan, deməli, hərbi obyektlərin sayı 250-yə yaxındır. Yaxşı, bunun deməli bir neçə yüz, heç olmasa hər obyektdə bir iki raketi olmasa, bunlar da %100 hamcı dəyməyəcəklər axı. Təbii ki, o raketlərin müəyyən bir hissəsini Rusiyanın hava hücumundan müdafiə sistemi vuracaq, müəyyən bir hissəsini. Deməli, bu 250 obyekti sən vurmaq istəyirsənsə, heç olmasa bir 400-500 raketin olmalıdır ki, sən bu qədər obyekti vura biləsən. Yaxşı, lap heç olmasa müəyyən bir hissəsinə vura bilməkdən ötürü hamısını olmasa, heç olmasa bir 100-200 raketin olmalıdır. Yoxsa 20-30 raketlə sənə bu qərarın verilməsi nə verə bilər? Yəni, sən öz qərarını hörmətsiz eləyərsən, effektivsiz eləyərsən. Ona görə də ləngiməyin bir səbəbi budur ki, siyasi qərar artıq yetişib, haradasa daxilən verilib, amma içəridə, Ukraynada yetərli qədər raket yoxdur. Deməli, ora raket tədarik eləmək lazımdır. Bir məqsəd budur. İki, ola bilsin ki, Starmer ilə Biden məsləhətləşiblər ki,
bu qərarı Zelenskinin ABŞ-a səfərində elan eləmək daha effektiv olar. Yəni Zelenskiyə, Ukrayna rəhbərliyinə ABŞ bütövlükdə müttəfiqləri güclü dəstək verirlər. Və məhz mühüm qərarlar, xatırlayırsınızsa, Zelenskinin qərb paytaxtlarından səfərlər zamanı elan olunur. Biraz da ona çəki gətirməkdən ötürü, biraz da onun şəxsiyyətinə önəmi artırmaqdan ötürü, ola bilsin ki, bu daxili qərarı veriblər, amma bu qərarın elan edilməsi Zelenski-Biden görüşündə saxlandı. Variantın biri bu ola bilər. Başqa bir variant ola bilər ki, yaxın günlərdə dünya liderləri toplanacaqlar BMT Baş Assambleyasına. Yəni təkcə Böyük Britaniya və ABŞ prezidenti yox, NATO-nun digər rəhbərləri də orada olacaqlar. Taxşı. Məsələn, ola bilsin ki, orada bir format müəyyənləşdirəcəklər Baş Assambleyada, orada yan tədbir deyirlər. Baş Assambleya üçün gəlmiş liderlər, məsələn, Böyük Yedilərin lideri toplana bilər, orada təkcə Biden və Starmer yox, Kanadanın baş naziri də iştirak edir, Fransa prezidenti də, Almaniyanın kansleri də, İtaliyanın baş naziri də. Bunlar hamısı bir yerdə elan edirlər. Bu qərar daha legitim olar. Axı, müəyyən risklər az da olsa var. Burada bilirsiniz ki, Putin növbəti dəfə qərbi şantaj elədi ki, bu raketlərin verilməsi o demək olacaq ki, artıq NATO ölkələri Rusiyaya qarşı bu konfliktdə, bu savaşda iştirak edirlər. Yəni, belə iki mənalı bir hədələyici ifadə işlətdi. Amma əslində bu hədənin arxasında bir şey yoxdur. Nəyə görə mən deyirəm ki, yoxdur? Nəyə görə belə əminsizlə danışa bilirəm? Çünki məndən çox-çox məlumatlı adamlar, elə sizin hamınızdan da, bizim hamınızdan da ən çox məlumatlı adamlar kim olar? ABŞ Mərkəzi Kəşfiyyat İdarəsinin başçısı və Böyük Britaniya Kəşfiyyat İdarəsinin başçısı. Bu iki adam bir neçə gün öncə görüşdülər, Financial Times qəzetinin redaksiyasında mətbuat konferansı elədilər və orada verdikləri açıqlamada açıq dedilər ki, Putinin Rusiya rəhbərliyinin nüvə şantajından qorxmaq lazım deyil. Onun arxası boşdur. O prosesdə elə bir ciddi bir təhdid yoxdur. Bizim üçün böyük bir təhdid yoxdur. Baxın, dünyanın ən informasiyalı adamları, yəni Rusiyada nəyin harada olduğunu, hansı keyfiyyətdə, hansı dəqiqlikdə olduğunu 5 barmağı kimi bilən adamlar, yəni ABŞ-ın və Böyük Britaniyanın kəşfiyyat şefləri açıqlama verirlər ki, Rusiyanın təhdidindən qorxmaq lazım deyil. Deməli, daxili qərar verilib. Qorxmurlar da. Bəs bu tərəfdə Putinin sözçüsü Peskov nə deyir? Deyir ki, bu nə deyir? Hər dəfə deyirsiniz ki, qərbdən hansı addım olan kimi sual verirsiniz ki, bəs cavabında nə addım olacaq? Buna sual verirlər ki, bu Atakamslara, bu Storm Shadow raketlərinə razılıq verilsə ki, Rusiyanın 300 km dərinliklərindəki hərbi obyektlər vurulsa, sizin cavabınız nə olacaq? Baxın, gör Peskov nə cavab verir? Deyir ki, bu nə deyə hər dəfə sual verirsiniz ki, filan hərəkətə nə cavab olacaq, filan hərəkətə nə cavab olacaq? Bütün bu hərəkətlərin cavabı elə xüsusi hərbi əməliyyatdır Ukraynaya qarşı elədiyimiz. Yəni, indiyə qədər nə eləmişdiksə onu eləyəcəyik. Axı, Rusiya bütün resurslarını tükədi, baxın, daha nəyi qalıb ki? Onun imkanı mı varmı ki, kim onu ciddiyə qəbul edər ki, yox, Rusiya indi hirslənəcək, NATO ilə savaşacaq. Sən bir Ukrayna ilə hələ bir savaş görək, sən hələ bir Ukraynadan Kursk vilayətini azad elə görək, ondan sonra sən NATO ilə savaşarsan. Yəni, bu NATO-ya rəhbərliyə eləyən adamlar təcrübəsiz, məlumatsız adamlardır. Onlar başa düşmürlər ki, Rusiyanın artıq o resursu yoxdur. Ona görə də, əziz həmvətənlər, bu qərarın elan edilməməsi, bu qərarın olmaması deyil. Çox güman ki, mən o mənbələrə inanıram ki, onlar deyirlər ki, daxili qərar artıq var, amma onun elanı indi deyil, ləngidilir. Və tamamilə mümkündür ki, ən ağla batanı budur ki, mən bir neçə ayrı-ayrı versiyalar kimi dedim, o versiyaları birləşdirmək də olar. Deməli, ləngimə ona görədir ki, həm Ukraynada həmin raketlərin ehtiyatı yaradılsın, həm də daha bir legitim forma tapılsın bu qərarı elan etməyə. Yəni, bir var ki, məsələn, hətta NATO-nu hərbi qarşı durmaya sala bilər. Nəzəri cəhətdən də olsa da, indi tam bunu istisna eləmək olmur. Nəzəri cəhətdən olsa da, belə bir qətiyyətli qərar, belə bir biraz hardasa təhlük edici də saymaq olar bir qərar ancaq iki dövlətin başçısı tərəfindən verilir, yaxud da qərbin bütün liderləri bu prosesdə iştirak edir. Bir var ki, bu Zelenskinin iştirakı olmadan verilir bu qərar, bir də var ki, Zelenskinin iştirakı ilə verilir bu qərar. Məsələn, onların ən düzgün qərarı bu olardı ki, məsələn, mən
belə görmək istəyərdim ki, bu ən effektiv olardı ki, əvvəla bu bir neçə gündən istifadə edib raketlərin ehtiyatını Ukraynada artırardılar. Sonra da BMT baş məclisinə Zelenski də gələcək, böyük yeddilərin liderləri də gələcək, NATO liderləri də gələcək. Zelenskinin iştirakı ilə həmin o NATO böyük yeddilər liderlərinin iştirakı ilə görüş keçirilib, orada bu qərarı elan eləmək ən effektiv olar. Amma əsas məsələ odur ki, bu olacaq. Bu olacaqsa nə deməkdir bu? Bu olacaqsa o deməkdir ki, böyük bir ərazidə, deməli Rusiyanın bütün Avropa hissəsində, Qərb hissəsində, ən inkişaf eləmiş regionlarında olan hərbi aerodromlar, hərbi anbarlar, logistik mərkəzlər, hərbi təhlil mərkəzləri, ən mühüm nəqliyyat qovşaqları, bunların hamısı komanda mərkəzləri, hamısı Atakamsların hədəfi olacaq. Hava hücumundan müdafiə vasitələrinin sıradan çıxarılması artacaq. Ukraynaya atəşdə istifadə olunan bütün o raket sistemləri, İskəndərlərin, digərlərin, onların atış sistemləri öncədən sıradan çıxarılacaq. Yəni, prinsipcə bu qərar birbaşa Rusiya-Ukrayna savaşında yerdəki vəziyyəti də xeyli dərəcədə dəyişəcək.